بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب الشهلي لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي الله سلام olsun siz aziz değerli Biz izleyen tamaşaçılara. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, oxuduğumuz Qurani-Kərimi və qəlbimizin dərininində olan Rəbbimizə ağah olan hacətlerimizi bizlərdən qəbul etəsin. Və bu günümüzə və bizimlə sizi təkrar qovuşduran kaşılaştına Rəbbimizə sonsuz həmdələr, sən alar olsun. Əziz tamaşaçılarımız, çalışaq daima Rəbbimizin bizə verdiyi nemətlərin, xüsusilə bu nəfəs alıb verdiyimiz nəfəs nemətinin şükrünü tam dürüst yerinə yetirən bəndələrindən qərar versin. Biz yenidən İlahi Rəhmet proqramında siz dəyərli Təmaşatçılarımızla Ramazan söhbətləri ilə bir aradayıq. Ənənəmizə sadiq qalaraq bu gün də məhz peyğəmbərimizin mübarək Ramazan ayının rəhmat, bərəkət, məğfirətlə büsbütün əhatə olunan gecələri, ilin bütün gecələrindən, günüzləri ilin bütün günlərindən an dəqiqə, saatları ilin bütün an dəqiqə və saatlarından daha üstün və fəzilətli olan 1 ayın 18-ci günündə və bu zamanında sizinlə bir arada olduğumuz üçün sonsuz şükürlər Rəbbimiz olsun. Və biz bir daha həmin hədisin peyğəmbərimizin oxuduğu o xutbənin əsasında söhbətimizi davam etdiririk və peyğəmbərimiz üzünü insanlara tutaraq xütbənin bu hissəsinə gəlib çatdıq. Yetişdik ki, buyurdu: "Qalə Rasulullah sallallahu alayhi və alihi və sallam, ya ayyuhan nas, ey insanlar. Və men təla fihi ayetəm minəl Qur'an, kanə lehu mislu ecri men xatəmal Qur'ana fi qeyrihi." minə şühur bu ay elə bir aydır ki mən təlafihi ayetəminəl Quran Qurandan hər kəs bir aya oxumuş olsa digər aylarda bir Quranı xətm etməyə bərabərdir. Məs bu ayın elə bərəkət və fəzilətli cəhətlərindən biri budur ki digər aylarda biz Qurani Kərimi 303 114 surə. Bitirdikdə Qur'anı xətmetmək savabını əldə edirdiksə, bitirdiksə. Amma bu ayda Qur'andan bir ayə oxunmaq digər aylarda bütöv Qur'anı oxumağa savab baxımından bərabərdir. Ona görə bu ay həm də Qur'anın nazil olduğu aydır. Az rəbbimiz buyurur. Qaləllahu təala fi kitabe'l-kərim. Au bizillahi minə şeytani'l-ləyinə'r-rəcim. Şəhru Ramazan əl-ləzi unzila fihi'l-Qur'an. Ramazan ayı elə bir aydır ki bu ayda Allahın Qur'anı nazil olunmuş. Və Qur'anın ayı olduğuna görə Qur'anın baharı sayılır və çalışmalıyıq ki biz Bu ayda Quranın gəlişini qarşılayaraq və Qurana olan diqqət, himmət, ehtiramınızı göstərərək bu ayda Quranı çox oxuyaq. Nə gözəl olar ki, insan bir neçə dəfə Quranı bu ayda xətm etsin, bitirsin. Əgər bir neçə dəfə edə bilməsənizdə çalışın. 30 cüz, 30 günümüz günə bir cüz oxumaqla Ayın sonunda da Qur'anı bitirəsən, tamamlayasan, xətm edəsən. Və bu ayda bir ayə oxumağa, digər aylarda bir Qur'anı xətm etmək savabı verildiyi təqdirdə gərək insan bu vaxtı dəyərləndirə, qiymətləndirə. Çünki Qur'an oxumaqla insanın qalbi nurlanar və insanın qalbi paqlaşar. Və hədislərdə varmızdı ki, Qur'anı oxumaqla insanın qəlbi cilalanar, nurlanar və Qur'an içərimdə belə bir ayət şərifə keçir ki, Faqra'u matayessera minəl Quran. Qur'an. Qur'andan bacardığınız qədəri oxuyun. Çünki Qur'an oxuduqca Qur'anda o hikmətlər və uca Rəbbimizin keçmişdə öncək ümmətlərin başına gələn hadisələri bizə deməyə peyğəmbər vasitəsilə deməsi və söyləməsi bir daha bizim o məsələlərdən ibrət götürüb nəticə çıxarmağımız üçündür. İnna kəlimətəllahiyül ulya. Çalamların şahı sultanı Allahın çalamıdır və çalışağın Qur'an-ı Kərim-i oxuduqda onun mənası üzərində təfəkkür edək, fikirləşək və ibrətli hadisələrdən nəticə götürək. Əmirul-Müminin Ələyhissalam nəcəl bəlağədə belə bir xütbə idir. Buyurur: "Mə eksərəl-əbər və aqallul-ə'təbar." Dünyadan ibrət götürləsi hadisələr çox, amma götürənlərsə, nəticə çıxaranlarsa çox azdır. Bu baş verən hadisələr Qurani-Kərimdə nəql olunan Hz. Yusuf əleyhissalamın hadisəsi, digər peyğəmbərlərin hadisəsi sözün həqiqi mənasında bizim üçün ibrət dolu hadisələrdir. Və o səbəbdən bu ay Qurani-nin nazil olduğu ay olduğuna görə bizə məsum imamlarımızın kəlamında, hədislərdə tövsiyə olunan budur ki, Bu ayda biz Qur'anı çox oxmalıyıq və oxuyub nəticə çıxarmalıyıq. Fəmem kana yarzu liqa rabbih falyamal amalan salihan fala yushiq biibadati rabbih ahada. İnsan istəyirsə uca Rəbbinə qovuşsun, o ümidlə, o arzu ilə yaşayırsa, gərək gözəl əməl sahibi olsun, salih əməl sahibi olsun və Rəbbinə şərik qoşmasın. Bu ən gözəl əməllərdən biri də mənəviyyat dolu bir anlardan biri də məs Quran oxumaqdır. Quran Allahın bəndi ilə rabitəsidir. Baxın, insan məcazi eşqdə necədir? Sevdiyi insanda tanışmaqdan zövq alır. Və əgər bir bəy bir xanımı və ya Bir qız bir oğlanı dəlicəsinə bu məcazi eşqdə sevirsə ondan bir işarətı belə onun qəlbinə fərəh hissi ilə onun sevincinə səbəb olur. Bir adi SMS belə onun üzündə, çöhrəsində gülüşə, təbəssümə səbəb olur, hüzura qərq olur. Və yenilmaz qüvvət-qüdrət sahibi olan Bizi yoxdan var edən ola məkan varlıq Qurani-Kərimi bizə göndərmiş və biz Quran oxumaqla uca Rəbbimizlə danışırıq deyə, onunla həm söhbət oluruq deyə biz bundan bir mənəvi zövq almalıyıq. Quran bəşərin məxluqun Xaliqlə irtibatıdır, bağlılığıdır. O səbəbdən Biz çalışmalıyıq ki, Qurani-Kərimi oxumaqla günümüzü, mənalı, günümüzü mənalı keçirməklə ömrümüzü mənalı keçirən qullardan və bəndələrdən olaq. Çünki Uca Rəbbimizin calamları bizim həyatda formalaşmağımız üçün, həyatda daha da kamilliyə, o kamalın ən uca zirvəsinə qahramanımız üçün yüksəlməyimiz üçün bu zirvəni fəth edib kulminasiya nöqtəsinə çatmağımız üçün bir vasitədir və ən birinci və ən başlıca vasitələrdən biridir. Ona görə nə gözəl olar gününüzləri dua edərək, namaz qılayaraq, Quran oxuyaraq, sən bu rəhmət, bərəkət, məğfirət ayını daha faydalı, daha bərəkətli, daha da mənəviyyatlı keçirsən. Və məhz elə 18-ci günün duasında belə məsumlarımızdan əlimizə gəlib çatan belə bir dua varımızdır ki, Allahumma nabbihni fihi li barakat ashareh və nur fihi qalbi bi ziya'i anvareh. Ey mənim Allahım, Bu oruclu ayının səhərlərini bərəkəti naminə məni mənəviyyatla oyat. Orcluq ayının hər səhərindəki bərəkətin nazil olar. Məni öz bərəkətinlə, öz mənəvi abohavonla oyat. Və ona ver fihi qalbi biziyal envari ey mənim Allahım. Bu gün Ramazan ayının nuru ilə gəlbimi işıqlandır. İnanın, insanın qalbi gözəl olanda, qalbi təmiz olanda, münəvvər, mütəhhər, müqəddəs olanda insanın fikirləri də büsbütün ətrafa da nur saçar və onun nuru ətrafı işıqlandırar, mənəviyyata qərq edər. Niyə bizə tövsiyə ediblər ki, Allah dostluğu ilə dostluq et. Çünki o insanı görəndə onun rəftarı, onun danışığı, onun büsbütün hərəkət və fikirləri səni Allah'a yaxınlaşdıracaq və səni Allah'a tərəf yönəldəcək deyə o insanlarla dostluq etmək lazımdır. Və məs duada da "Və nəvvir fihi qalbi biziyâ'i anvâri. Allahım, bu gün Ramazan ayının nuru ilə qəlbimi işıqlandır deyə bir dua keçir və mən qəlbin işıqlanmasında və xuz bi kulli a'sa'i iləttibā'i asāri Allahım və xuz bi kulli a'zā'i iləttibā'i asāri mənim bütün bədən üzvlərimi bu ayda sənin nazil etdiyin bütün gözəl əməlləri yerinə yetirməklə nurlandır. İnsanın gözü də, qulağı da, büz bütün təfədən dırnağa vücudu da mənəviyata qərq olsa, insan gözü günaha baxmaz. İnsan ağzı yalan danışmaz, böhtən atmaz, xeybət eləməz, nalayiq sözlər işlətmaz. Qulaq mənəviyata qərq olsa, qeybətə qulaq asmaz münseqiyə qulaq asmasız büs bütün vücud bu rəhmat, bərəkət, məğfirətlə dolu olan ayda Allahın əmrində, Allahın itaatində olar və məhz bunların ən alisi. Bu əməllərin ən zirvəsində ilahi kitab, səmavi kitab olan Qurani-Kərim dayanır. Çünki insan Quran oxumaqla bütün əməllərində ixlasa varar və da başqalarını qatmaz. Və əgər Quran oxuyub, Quran üzərində təfəkkür etmiş olsa, xalqına, millətininə, ölkəsinə, ailəsinə, çevrəsində olan büs bütün insanlara duaçı olar və onların da xidmətində dayanar. Bir sözlə Quranın nazil olduğu bu ayda insan Quran oxumaqla və oxuduğu ayələrin üzərində tədəbbür, təfəkkür etməsi ilə, fikirləşməsi ilə o zaman insan daha da mənən, ruhen saflaşıb yüksələ bilər. Məsələ Qurani-Kərimdə qeyd olunan o ayə təki ki, Qurandan bacardığınız qədəri oxuyun, məs o səbəbdən biz çalışmalıyıq ki, Vaxtımızı daha faydalı, mənalı keçirmək üçün bacardığımız qədər Kimsi Həm surəsini, İhlas surəsini, Nas və Fələq surəsini bilirsə, bildiklərini təkrar-təkrar da oxuya bilər. Allahdan diləyək bizi bu ayda, Qur'anın nazil olduğu ayda Qur'anı oxuyub, Qur'anə əməl edən bəndələrindən qərar versin. Amin, yarabəl adamı.